Günə doğru olaraq qəhrəmanlarımızı da tanıtmaqda davam edirik. 44 günlük vətən müharibəsində öz həyat hekayələrini yarımçıq qoyan vətən tarixi yazan şəhidlərimizlə bağlı reportajlarımız davam edəcək. Bu dəfə isə Cavidan İbrahimli 20 yaşlı şəhidimizin döyüş və həyat yoluna nəzər salacaq. Vətən üçün ən gözəl çağlarını, gəncliyini, ailəsini, bir sözlə hər şeyini fəda edən oğullardan biri də 20 yaşlı Cavidan İbrahimlidir. Cavidan 2000-ci ildə Badamdar qəsəbəsində anadan olub. Qarabağın azadlığı uğrunda savaş başlayan kimi, o da minlərlə gəncimiz kimi heç düşünmədən cəbhəyə yollanıb. Gecə saat 1-də mənə xəbər gəldi ki, Cavidan gəlsin. Çağırış gəlib. Cavidan evdə yox idi. Saat 2-də gəldi, işdən gəldi. Cavidan dedim ki, belə səni çağırırlar. Yolda buna dedim, ola bilər ki, səni çağırırlar. Dedim ki, mən getmirəm. Onda bir söz işlətdi ki, axı mən anam çağırır. Dedim, anan kimdir, dedi vətən. Axırsız. İbrahimovlar ailəsi əslən Ağdamdandı. Anası deyir ki, Cavidan Ağdamı görmədiyi üçün daim ora getmək arzusunda olub. Onlara çox danışmışdım, sizi doğulduğum torpağa aparacağım. Öz evimizi, həyətimizi, harada oynamışam, harada yatmışam, otağımızı, evimizi göstərəcəm. Danışırdıq, tez-tez danışırdıq. Torpaqların bir ikisi də alınmışdı, onda dedi ana səni, Ağdam aparacaq. Cavidan müharibə vaxtı tez-tez qardaşları ilə danışaraq, evdəkilərdən müğayət olmasını tapışırıb. Ancaq bizi fikirləşirdin, hansıda deyiz. Deyirim ki, nə olub dayan, yaxşısan özün, neynisən. Bir ayalad da hər şey yaxşıdır deyir, məndən narahat olmayın. Özünüz yaxşı olun. Cavidan İbrahimli, Cəbrayıl, Füzuli və Qubadlı uğrunda gedən döyüşlərdə iştirak edib və oktyabrın 24-də Cəbrayıl uğrunda gedən döyüşlərdə şəhid olub. Mən yəni, belə gəlir ki, o Quran ayəsində də var ki, yəni, şəhidlər ölmür. Doğrudan elədir, yəni, mənim içimdə elə bir his var ki, haradasa yəni, ölməyib də heç bir şəhid. Hamısının üzünə baxsan, elə nur yağır üzünə. Heç birindən də yəni, pis xatirə qalmayıb, inanmıram ki, qalsın. Döyüşlərdə göstərdiyi şücaətə görə Cavidan İbrahimli ölümündən sonra ölkə başçısının sərəncamı ilə vətən uğrunda medalı ilə təltif edilib.